Qiymət mesaj bölməsinə göndərildi. Yəqin ki, sizlər də bundan qıcıq olursunuz və yaxud da əsəbləşirsiniz ki, niyə bu insanlar qiyməti dövlət sirri kimi saxlayırlar. Bəs gəlin görək, ümumiyyətlə məhsul və ya xidmət satarkən bu dövlət sirri kimi gizlədilməlidirmi, yoxsa açıq aydın yazılmalıdır? Əslində öz təcrübəm və düşüncəm belədir ki, qiymət açıq aydın yazılmalıdır. Niyə görə? Bu onun üçün yaxşıdır ki, siz hədəf kütlənizə düzgün xitab etmiş olursunuz. Qiyməti yazmayanda paylaşım etdiyiniz zaman səhifənizə gəlib qiymət yazan insanların sizin hədəf kütləniz olub-olmadığını bilə bilməyəcəksiniz. Amma siz qiyməti açıq yazdığınız halda səhifənizə, məsələn, tutalım ki, sizin çatdığınız çantanın qiyməti 100 manatdır, yəni 100 manatı çıxarıb verməyə hazır olan insanlar olacaq. Bir var ki, insanlar gəlirlər səhifənizə, qiyməti soruşurlar, görürlər ki, uyğun deyil, gedirlər. Bir də var ki, real alıcılar səhifənizə gəlirlər. Bunun üçün də siz biləcəksiniz ki, okey, bu insan mənə bir ay ərzində 2 dənə çanta almağa cibi uyğundur. Bir ay ərzində cibi uyğun olan insan xarakteri necə olur? Adətən davranışları, vərdişləri necə olur? Ağrı nöqtəsi nə olur? Və başlayacaqsınız buna uyğun kontentlər ortaya qoymağa. Yoxsa insanların gəlib sizdən qiymət soruşmağının aktivliyinin sizə bir təsiri yoxdur. Bizim əsas məqsədimiz aktivlik yox, satış etməkdir, əzizlərim. Özünüzə yaxşı baxın. Hələlik.